Bakı 2015 Avropa oyunlarının boks yarışları devam edir. 69 kilogram çeki dərəcəsində mübarizəyə qoşulan Mingəçevir boks məktəbinin yetirməsi Pərviz Bağırov 8-də bir final mərhələsini uğurla keçib. O bu mərhələdə Moldovalı Vasili Belousla qarşılaşıb. 21 yaşlı Avropa çempionumuz London 2012-nin iştirakçısı olan rəqibinə çətin anlar yaşadaraq hər üç raundu xeyrinə bitirib. Pərviz Bağırov 4-də bir finalda Almanyalı Abbas Barov ilə döyüşəcək. Görüş iyunun 23-də saat 21.15-də olacaq. Birinci döyüşüm idi, ilk döyüşüm idi. Biraz çətin oldu. Rəqib də güclü rəqib idi. İki dəfə Olimpiya iştirakçısı olubdu. Ona baxmayaraq inşallah qalib gəldik. Sabah inşallah təbii ki yaxşı hazırlaşmalıyam o döyüşə, psixoloji hazırlaşmalıyam və rəqibim üstündə döyüş qurmalıyam. İnanıram ki inşallah mənim döyüşümü alınar, mən qalib gələrəm inşallah.